Elşad bəy, Quliyev Elşad oldu ha. Baba, siz prezidentə müraciətlər ünvanlayırsınız. Bir neçə gün bundan öncə gəldiniz Fəxri Xiyabanda Heydər Əliyev məzarını ziyarət etmək istədiniz. Nə baş verdi? Burada gəldim ki, Heydər Əliyev məzarında ulu öndərin heç olmasa orada şəkil çəkdirəm. Bəlkə məni heç olmasa prezidentimiz və onun xanımı cəlb eləsin. Bir belə fəxri fərmanlarımı da yətdim. Yenə də orada da müdaxilə oldu. Orada da müdaxilə oldu ki, yox, sən Qarabağda nahaq döyüşmüsən. Sən döyüşmüsən, bizim prezidentimizin sağ veriləsi evi yoxdur. Orada müdaxilə edib mən apardılar prezident aparatına. Prezident aparatında da üzr istəyirəm, bir dənə bir xanımı osturubdular orada. Xanım açıq aşkar deyir ki, ged ürəyin nə istəyir elə. Mənim də fikrim var ki, ancaq palatqamı quram, ulu öndərin qəbrin böyründə yatam, üç balamla bir yerdə, onu da müdaxilə elədilər. Da mən ayrı nə eləyim, mənim ayrı nə sözüm var, bunlara mən nətər edeyim. Mən haqqımı nətər istəyim bunlardan, mən bilə bilmirəm. İnanın ki, bizim bu məmurların 80% erməni xalqından pisdirlər, qardaş. Nahaq deyir döyüşmüsən. Bax, xanım prezident aparatında dedi ki, çox nahaq döyüşmüsən. Mənim atam Qarabağ şəhididir, mən nağarım. Bax, belə bir sözlərlə adamı zikdirirlər. Mənim də 3 dənə balam evimdə. Mən ayrı nə başıma çarə qılım, mən prezidentlə görüşüm, mən nətər edeyim, mən bilə bilmirəm, heç cürə. Dərdimi kimə danışım, bilə bilmirəm. Dedim, Azərbaycandan mənə deportasiya eləyin Ermənistana, bunu da eləmirlər. Ayrı mən nə cür eləyim ki, işte bu, mən 3 dənə balama bir düzəməlli bir ata qayğısı göstərim də, mənim də balalarımın yaşamağa hüququ var, haqqı var, əgər bu devlətin insanı yoxsa. Yoxsa mənim sözüm bu qədər, qardaş. Mən elə bir iş görmək istəyirəm ki, inşallah ki, prezident onu özü 100% eşitsin. Mənim sözüm bu qədər. Sözüm var, nəsə sualın? Verim. Bəs siz yazdığınız məktubları niyə Heydər Əliyev məzarının üstünə qoymaq istəyirdiniz? Məzarının üstünə qoymaq istəyirdim ki, bəşə Heydər Əliyev məni eşidər. Çünki mənim başqa eşidən adam yoxdur. Ayrı mən qəbirdən istəyirəm. Çünki mənim heç bir insan yoxdur. Elə bir insan ki, Azərbaycanda mən onun üstünə gedəm, o mənə dərdini desin. Bəşə Heydər Əliyev deyə dərdini. Çünki qəbirdən deyirəm, bəlkə oradan bir səs çıxa. Orada da qoymadılar ki, mən rahat o yazdığım o şəkillərin hamısını qoyan məzarın üstə ki, çünki Heydər Əliyevin bir qazı altında getdik, döyüşdükdə canımızı qoyduq. Ermənistan Respublikasının bayrağını aşağı salanda Heydər Əliyevin fəxri fərmanlarında o məmurlar hamısı sinəsinə döyürdü. Əla, əla. Birinci epizoda biz yarımcan olduq, biz heç kimə lazım deyilikmi? Yəni, beləmi hörmət qoyurlar, beləmi izzət qoyurlar, mən başqa cürə bilmirəm, qardaş, danışığımı da itirirəm. Valla, bütün bir bagaj mənim sənətlərim var. Axırda mən xahiş edəcəm ki, ulu öndərdən bəlkə o qəbirdən çıxsın, mənə cavab o versin. İşte ayrı mənə cavab verən yoxdur, qardaş. Bilmirəm. Oğlun üstünə yazıram, atqaz gəlir. Qızına yazıram, atqaz gəlir. Kimlərə yazıramsa, hamısından atqaz gəlir. Da o çıxılmaz vəziyyətdə axırda belə bir videolar göndərirəm ki, bəlkə prezident məni cəlb eləsin. Şu ayrı mənim danışmağa nə sözüm var,